4. sənaye inqilabı dövründə belə nəticəyə gəldilər ki, ümumiyyətcə, müəssisələrdə insanlara ehtiyac yoxdur. Robotlar dataları bir-birinə göndərə bilər və bunun üçün onlar bir alqoritm qurmağa başladılar. 2013-cü ildən söhbət gedir. 2013-cü ildə artıq böyük Bosch firması, dünyanın ən böyük Bosch firması artıq kiçik islahatlarına başladı. Onlar ki, sadəcə böyük CEO-lar və həmin maşınların mühəndisləri şirkətlərdə çalışırdı. İki robot təsəvvür edin, orta nə edəcəyini artıq göndərirdi. Məsəl üçün, mən bu qapağı istehsal eləmişəm, sən bunu götürüb buraya yerləşdirməlisin. Bütün bu data sistem artıq süni intellekt vasitəsindən robotlar arasında insan olmadan belə deyək, fəaliyyətə keçirdi. Yəni, baş verirdi bu şeylərin hamısı. Və həmin dövrdə artıq mədəniyyət yəni bir kətdə idi, subkultura artıq qarışmışdı bütün mədəniyyətə, dünyada bir rep regionluğu var idi, küçə ədəbiyyatı, underground ədəbiyyat artıq tamamilə belə deyək, mədəniyyət bir xaotik bir vəziyyətdə idi bütün dünyada. Belə bir dövrdə fikirləşdilər ki, görəsən süni intellekt ədəbiyyat yarada bilərmi? Və bu sualın cavabı əslində Lyosanın Ədəbiyyatsız Dünya essesi var. Azərbaycan dilinə tərcümə olunub Qismət Rüstəmov tərəfindən. Essedə Nobel mükafatlı yazıcı Lyosa bunun səbəblərindən danışır. Ədəbiyyatsız dünya ola bilməzdir. Və Lyosanın həmin essesi Bill Gates-ə bir cavabdır. Çünki 2010-cu ildə Bill Gates demən bir mətbuat konfransında Madriddə artıq kağızların və kitabların olmadığı bir dünyaya keçid edəcəyini və dünyanı artıq kağızsız və kitabsız qoyacağını demişdi və onun belə deyək, alternativ fikrinə səbəb olan şey oydu ki, artıq meşələrin, ağaclar kəsilməyəcək, meşələr qırılmayacaq, kağıza ehtiyac olmayacaq. İnsanlar, yəni bütün dünya necə ki, bütün sahələrdə elektronik şeylərdən istifadə edir, məmulatlardan istifadə edir, necə ki, robotlardan istifadə edir. Artıq kitablar da bizim belə deyək, planşetlərimizdə, telefonlarımızda olacaq və biz oradan oxuyacaq. Yəni, gedib hansısa ağacı kəsib, ondan kağız hazırlamağa ehtiyac qalmayacaq. Və təbii ki, bu ədəbiyyata ciddi şəkildə təsir eləyəsi idi. Buna görə də Lyosa Ədəbiyyatsız Dünya essesini yazmışdı Bill Gates-ə cavab olaraq. Və Lyosanın təxminən yazdığı insanlar Cervantes-i ki, insanlar Cervantes-in, Shakespeare-in, Tolstoy-un, Borges-in dövründə yazılmış əsərləri oxuyaraq öz əcdadlarının hansı dövrü keçdiyini görürlər və bunu hiss edirlər. Və əgər ədəbiyyat olmasa dünyada, kitablar kütləvi şəkildə yenə istehsal olunmasa, ki onsuz da artıq kitablar da bir əmtə vasitəsinə çevrilmişdi. Əgər dünyadan ədəbiyyat ayırsanız, insanlar keçmişdəki səhvlərini unudacaq və irqçilik, ayrı-seçkilik və s. və ilaxır onların başına gələn bəlalardan xəbərsiz qalacaqlar. Və Lyosan ikinci dünyada bütün həqiqətlərin qarşısını alan təkcə bir həqiqət var. O da sinfari seçkilikdir, ədalətsizlikdir. Lyosa həmin essedə deyir ki, əgər ədəbiyyat olmasa insanlar ədalətsizliyi unuda bilər. Və bu, bir mənalı olaraq insan geninin artıq şüursuz şəkildə böyüməsinə səbəb ola bilər. Bill Gates isə bu sözləri dedizdirən şey də əslində xəyalpərəstliyin özüydü. Yəni, insanlar bu yönə əgər süni intellekt dövrünə keçiblərsə, nə vaxtsa bir xəyalpərəst düşüncənin arxasında getdikləri üçün bu baş verir. Və xəyalpərəst düşüncəni nə yaradır? Ədəbiyyat yaradır. Ona görə də Lyosa deyirdi ki, xəyalpərəst olmayan bir dünya tamamilə tənəzzülə məhkum olmuş bir dünyadır. Qaydaq əvvəl verdiyim suala, süni intellekt bir ədəbiyyat yarada bilərmi, bir film yarada bilərmi? Məlum oldu ki, yarada bilər. 1950-ci illərdə Alan Turing bu sualı vermişdi. Maşınlar bizim yerimizə düşünə bilərmi? Və 1950-lərdən təxminən 60 il sonra ciddi şəkildə
süni intellektin insanlar üzerinde, medeniyet üzerinde bir hegemonluğu başladı. Ama bundan evvel 1997-ci ilde böyük şahmatçı, məşhur şahmatçı Kasparov süni intellektə uduzur. Şahmat oyununda süni intellekt uduzur və artıq insanlar başa düşür ki, kompüterlər onlardan daha yaxşı düşünə bilir. Ondan sonra 2011-ci ildə kompüter oyunlarının kütləvi şəkildə satışı başlayır. Sonra məlum olur ki, kompüter oyunlarının özünü də süni intellektlər yazır. Yəni, belə deyək, 2000-lərin əvvəlində əgər kompüter oyunları xüsusi bir alqoritm üzərində qurulurdusa, artıq alqoritmə falan ehtiyac olmur. Müəyyən datalar verilir və o datalar üzərində süni intellekt yeni və daha keyfiyyətli, yəni keyfiyyətli dediyim, digərlərinin üstündə bir oyun icad edə bilirlər. Və gəlirik 2015-ci ilə. 2015-ci ildə Benjamin adlı bir süni intellekt Günəbaxan adında, Sanspirik adında bir film çəkir. YouTube-da da var bu film. Süni intellektin çəkdiyi bir filmdir. Bunu necə çəkib həmin film? İnsan əli dəyməyib o ssenariyə, heç bir insan düşüncəsi yoxdur. Sadəcə süni intellektə əmr verilib ki, bir ssenari yazacaqsan. Və süni intellekt Benjamin adlı bu robot dostumuz Google-dan müəyyən musiqiləri, müəyyən romanları, müəyyən məlumatları bir-birinə qarışdıraraq xüsusi bir animativ bir film çəkir. YouTube-da var bu film. Sanspring yazsanız çıxır. 2015-ci ildə istehsal olunur və artıq mədəniyyət insanları əmin olur ki, süni intellekt bir mədəniyyət yarada bilir, bir ədəbiyyat yarada bilir. Ancaq bunun keyfiyyəti ilə insan əqlinin yaratdığının bir fərqi varmı? Əlbəttə ki, fərqi var. Və başa düşürlər ki, süni intellektin yaratdığı ədəbiyyat, yaratdığı belə deyək, mətin sadəcə təkrarlardan ibarətdir. Və bu da təxminən belə bir fikir oyandırır ki, dünyada artıq yazılmış olan yazılıb, bəstələnmiş olan bəstələnib, filmlər artıq çəkilib, yeni bir şeyə ehtiyac yoxdur. Yəni, ədəbiyyat süni intellekt dünyasında artıq bir şey kimi görünməyə başladı. Və bundan sonra dünyanın böyük ədəbiyyat forumlarında, dünyanın böyük kitab festivallarında məhz bu problemin qarşısına necə almaq olar, ədəbiyyatı necə ayaqda saxlamaq olar, necə eləyək ki, ədəbiyyat da digər sahələr kimi özünü 5-ci sənaye inqilabı dövrünə qədər sağ çıxarda bilsin. Hazırda da dünyada istənilən film festivallarında, istənilən ədəbiyyat festivallarında bir nömrəli mövzulardan biri bu olur. Ki, robotların dünyasında ədəbiyyat olacaq mı, olmayacaq mı? Ancaq belə bir məsələ var ki, ədəbiyyat insanlıq yaranandan, insanlar artıq iki daşı götürüb bir-birinə vuranda, qaval daşından musiqilərdən rəsmi kəşf eləməyə başlayandan bugünə qədər ədəbiyyat, mədəniyyət, sənət var. Tarkovskinin çox məşhur sözü var. Dünya əgər yaxşı bir yer olacaqsa, mənim film çəkməyə bir səbəbim qalmayacaq. Dünya yaxşı bir yer olsa, mən heç vaxt film çəkməyəcəm. Ona görə də əgər ədəbiyyat və sənət varsa, deməli, dünyada hələ çözülməyən problemlər var. Və hazırki gedişata baxırıq ki, dünyanın hələ bundan sonra 1000 ildə ədəbiyyata, mədəniyyətə, alternativ düşüncəyə, alternativ xəyala ehtiyacı var. Borges sənətə tərif verəndə bu cür deyir. Borges'in fikrincə sənət, yazı, ədəbiyyat və bu qəbildən olan digər nəsnələr iki mühüm dövr arasında bir nəqliyyat vasitəsi kimidir. Yəni, o dövrün həqiqətlərini bu dövrə daşımaq üçün lazımdır sənət. Ona görə də ədəbiyyatı məhz sırf bir həqiqəti insanların əcdadlarından onlara ötürmək üçün, Lyosanın təbirincə desək, həmişə vacib olan bir nəsn olacaq ədəbiyyat. Süni intellekt dövründə necə yazmaq olar, necə film çəkmək olar, necə musiqi qurmaq olar, bunu isə artıq sosial şəbəkələr müəyyən edir. Biz nə yazsaq, daha çox kütləyə çata bilərik, biz nə çəksək, daha çox bilet çata bilərik, biz hansı musiqini bəstələsək, daha çox insan onu dinləyər. Bu
ciddi edebiyata necə təsir edir? Bu isə bizim növbəti buraxılışımızın söhbətidir.